İstanbul'dan Bakıya gələn sərnişində 17 kilogram qızıl ziynət əşyaları aşkar edilib. Bu barədə Referans Azad Dövlət Gömrük Komitəsindən məlumat verilib. Bildirilib ki, komitənin hava nəqliyyatında Baş Gömrük İdarəsinin əməkdaşları daxil olan əməliyyat məlumatı əsasında İstanbul-Bakı avereysi ilə gələn Azərbaycan vətəndaşının əl yüklərinə baxış keçirib. Baxış zamanı əl yüklərindən 6 qutuda qablaşdırılmış, ümumilikdə təqribi çəkisi 17 kilogram təşkil edən qızıl ziynət əşyaları aşkar edilib. Faktla bağlı araşdırma aparılır.